Salam əzizlər, hər vaxtınız xeyirli olsun. Bu günləri ərəb dili dərsimizdən 13-cü dərsin ikinci hissəsini inşallah qismət olsun. Keçəcəyik. Keçən səfər cəm haqqında danışdıq. Kişi cinsi, yəni müzəkkərin cəm formalarından, bugün qadın cinsinin cəm formalarından inşallah qismət olsun danışacağıq. Deməli, dialoqumuzu oxuyuruq. Əvvəlcədən. Mən həulə il fətəyətu yə maryamu. Yenə də təkrar üçün deyək, mən sual edatıdır. Kim mənasını daşıyır? Həulə il. Bunlar necə ki, məsələn, həzə. Yaxın üçün deyəndə həzə bu idi. Həulə isə bunlar deməkdir. Yəni, həzə tək üçün, yəni buraya işarədir. Bu, həulə isə bunlar deməkdir. Mən kimdir? Həulə il fətəyətu. Bu gənc qızlar. Yəni, mən kimdir? Bunlar gənc qızlar olmur da, artıq bizim dildə uyğun deyil. Bunlar gənc qızlar, ona görə bu gənc qızlar kimi tərcümə olunacaq. Mən həulə il, burada da, fətəyətu yə maryamu, bu qızlar kimdir, ey Məryəm? Hunnə zəmiləti, hunnə. Hum kişi cinsi üçün onlar deməkdir. Hun neysə qadın cinsi üçün onlar deməkdir. Zəmiləti qeyd etdik ki, zəmiləti məsələn zəmilətun zəmilətun qadın cinsindədir. Ona cəm şəkilçisi qadınlar üçün cəm şəkilçisi ətun artırılır, olur zəmilətun üstə gəldəki i uzun i mənsubiyyət şəkilcisi. Deməli zəmilətun üstə gəl ətun qadın cinsini bildirən, yəni cəm şəkilcisi üstə gəl i mənsubiyyəti. Aydın oldu bu. İndi isə keçək ardın oxuya. Hunnə onlar zəmiləti mənim kimlərimdir, sinif yoldaşlarım və ya əməkdaşlarım və bu qəbil. Ə əxəvatun, niyə iki dənə həmsə gəlib? Çünki birincisi sual ədatıdır. M, mi, mu, mü ifadə edir. Ə əxəvatun hunnə sual verir. Əxəvat nədir? Uxtun sözünün cəmidir. Uxtun təkdədir. Əxəvatun cəmdədir. Yəni, bacı bacılar. Demək istəyir, əxəvatun hunnə, bacıdırlarmı onlar? İndi bizim, bizdə indi olacaq ki, onlar bacılardır, bacıdırlar. Naam, bəli, hunnə, onlar, yəni qadınlar, nə qızlar, nədir? Əxəvatun, bacılardır, indi bacılardır, bacıdırlar deyəcək. Deməli, mən kimdir? Əbu hunnə. Onların ataları kimdir? Burada bir qramatik məsələ var. Burada uzun, yəni bildirən vava gəlincə bu söz nədir? Əbun təkdir. Əbun təkdir. Üstə gəl hunnə mənsubiyyət, yəni bildirən ifadədir. Əbu hunnə olmur. Əgər bunlar huma da, əgər bu hunnə yox, hum olsaydı, yenə də, məsələn, əbun, üstə gəl hum, yəni ata, onların atası, bura əlavə uzun vavda artırılacaqdır. Eləcə nə də burada uzun vav artırılır. Olur əbu hunnə, o qadınların atası, bunlar istisna məsələlərdir. Qardaşda da, əxun da da bu istisna olur. Yadınızda saxlayarsınız, qeyd edərsiniz. Əbun, onların atası olacaq əbuhum.
O xanımların atası olacaq Əbu Hunnə. Yəni bunları rahatlıqla biləsiz. Mən kimdir? Əbu Hunnə. O xanımların atası kimdir? Əbu Hunnə, onların atası Əş-Şeyx, Şeyx Bilalun, Şeyx Bilaldı. Ummu Hunnə, amma ummun sözündə fikir verirsiniz, ummun. Vav artırılmır. Ummu Hunnə olmur. Buradakı üstündə düşməyib təşdid və fəthə var. Ummu Hunnə, yəni o xanımların Hunnə mənsubiyyəti bildirir, ummunu isə ana. Ummu Hunnə, onların anaları Ustazəti, mənim neyimdir? Müəlliməmdir. Bu da aydın, indi keçək. Eynə Beytuhunnə. Haradadır onların evi? Yenə də beytun sözü ev, hunne isə mənsubiyyət bildirir. Beytuhunnə o xanımların evləri, evi daha doğrusu evləri olsaydı buyutuhunnə olardı. Amma beytun təkdə olduğu üçün onların evidir. Qaribun minəl mədrasəti. Qaribun yaxındır. Minəl mədrasəti məktəbə. İndi quru tərcümə eləsək, məktəbdən yaxındır. Bizdə bu cür tərcümə edilmir. Deyərsiniz ki, məktəbə yaxındır. Niyə ilə əl-mədrasəti olmadı, minəl mədrasəti oldu? Qaribun min və ya bəidun min, yəni bu cür ifadə olunur. Məktəbə yaxındır. Nəinki məktəbdən yaxındır tərcümədə. Təmərin, tapşırıqlar. İndi neynəyəcəyik? Havil əl-mübtədə fil cümləl-əti axır, yəni aşağıda gələn cümlələrdəki mübtədanı neynəyəcəyik? Mübtəda həzihi bintun xəbər. Yəni bu mübtədaları neynəyəcəyik? Dəyişdirəcəyik ilə cəm'in. Cəm halına salacaq. Kəmə huva muvaddah fiil misal. Necə ki misallarda izah olunub. Həzihi bintun bu qızdır. Fikir verdiniz, həzihi təkdədir bu bintun. İndi bunu cəmə keçirəndə dedi axı, ismi cümlədə hamısı bir-birinə uzlaşacaq. Olacaq həuləi bənətun bunlar qızlardır. Fikir verin məməzlərim. Həzə, həzihi, həzənində, həzihinində müzəkkər mənnəsi var. Həzə müzəkkər üçündür, həzihi müənnəs üçün. Amma cəmdə həuləi olur ikisində də. Yəni, kişi üçün də həuləi olur kişilərin cəmi üçün, qadınların cəmi üçün də. Həuləi bənətun. Nə demişdi? İsmi cümlədə mübtəda müəyyənlikdə olur. Burada işarə əvəzliyindən istifadə olunub, bintun xəbərdir və qeyri-müəyyənlikdədir. Həzihi bintun bu qızdır deməkdir. Əgər desəydim, həzihil bintun nə olacaqdı? Olacaqdı, bu qız, bu qızdır ismi cümlədir. Bu qız isə uzlaşan təyini növ söz birləşməsidir. Həuləi müəyyənlikdə, bənətun qeyri-müəyyənlikdə ismi cümlə olur. Həuləi bunlar qızlardır. İndi keçək. Həzihi bu talibətun tələbədir, yəni qız tələbədir. Nə olacaq? Əhsən, həuləi talibətun fikir verdiniz. Talibətun təkdədir. Üstünə cəmətun gətirsəm olacaq talibətun, yəni bunlar tələbə qızlardır. Deməli, həzihi müdərrisətun bu müəllimədir. Nə olacaq? Əhsən həuləi müdərrisətun. Bunlar müəllimələrdir, müəllimlərdir, xanım müəllimlərdir. Həzihi bu tabibətun, həkimdir, xanım həkimdir. Nə olacaq? Həuləi tabibətun. Bunlar xanım həkimlərdir. Həzihi bu muslimətun, müsəlman xanımdır. Olacaq həuləi muslimətun.
Hâzihi zevcetun, bu zövcedir, hayat yoldaşıdır, olacak. Hâulâi zevcatun, bunlar hayat yoldaşlarıdırlar, hanım hayat yoldaşlarıdırlar. Hâzihi uhtun, bu bacıdır, ne olacak? Hâulâi ahavatun, fikir verdiniz, uhtun sözüne, uhtun, üstelik âtun, burada istisna getdi, ahavatun oldu. Bunlar gramatik bəhslərdir. Mən burada çox onların dibinə getmirəm, çünki onlar adətən sərf və bu qəbil mövzularda ifadə olunur. Sadəcə formaların yadınızda saxlayın. Uxdun, təkdə bacı, əxavatun, bacılar olacaq. Həulai əxavatun, bunlar bacılardır. Həzihi fətətun, bu gənc qızdır. Həulai fətəyatun, gördünüz, burada da değişdi. Fətətun, yəni ətun gəldi, amma fətətun olmadı. Ora yə artırıldı. Bunlar istisna məsələlərdir və bir xüsusi, yəni bunları lüğətinizə bu cür yazarsınız. Fətətun gənc qız təkdə, fətəyatun cəmdə. Həulə fətəyatun, bunlar gənc qızlardır. Həzihi cədidətun, bu yenidir. İndi cəmdə nətər olacaq? Həzihi cədidətun olacaq. Həulə cududun. Həzihi kəbirətun olacaq. Həulə kibarun. Həzihi sağirətun olacaq. Həulə sığarun. İqra vaktub. Oxu və yaz. İndi biz bunları analiz etməyə çalışacağıq. Həulə ixvati. Bunlar mənim nələrimdir, kimlərimdir, qardaşlarımdır. Və bunlar, yəni bunlar isə əxavati, mənim bacılarımdır. Bu ixvatun üstəgəl i, yəni mənsubiyyət, burada ixvatun üstəgəl i, burada isə əxavatun üstəgəl i, mənsubiyyət olacaq əxavati. Bunlar qardaşlarım, bunlar isə bacılarımdır. Mən həulə il fətəyatu. Kimdir bu qızlar, gənc qızlar? Həulə bunlar bənətul müdərrisəti izafətdir. Bənətul müdərrisəti bu izafətdir. Müəllimənin qızlarıdır. Həulə il fətəyatu. Həulə il fətəyatu. Zəmiləti. Bu gənc qızlar mənim sinif yoldaşlarımdır və ya əməkdaşlarımdır, yoldaşlarımdır. Əbuhunnə, onların atası tabibun, həkimdir. Və ummuhunnə və anaları, burada artıq fikir verirsiniz, çox hərəkələrdən istifadə edilmir. Çünki sözü və qrammatik xüsusiyyəti tanımalısınız. Və ummuhunnə və anası və anaları, İndi yəni onların anası da, indi analar, yəni o demək deyil neçədən analar. Onların anası nədir? Müdərrisətun, qadın müəllimədir. Eynə talibətul cududu. Eynə haradadır? Yeni tələbə qızlar. Hardadır? Zəhəbnə getdilər. Hara? İləl məktəbəti. Kitabxanaya getdilər. Eynə bənətukə, yadınıza düşdü, mənsubiyyətdir kə, burada kə mənsubiyyətdir. Hardadır sənin qızların, ya əmməti, ey bibi? Hunnə, onlar, fil matbaxı, mətbəxtədirlər. Yo, ələkə olmaz da, ya Leyla olduğu üçün burada ki olacaq, burada ki mənsubiyyət demişdi. Ləkə sənin kişiyə deyilir, sənin var. Ləki xanıma deyilir, sənin var. Ələki bənətun, ya Leyla, sənin qızların vardır mı? Ey Leyla, naam, bəli, li. Baxın, y uzun i keçmişi mənsubiyyət, mənim mənsubiyyət bildirilir. Li, yəni mənim varımdır, qeyd edin bir yerə. Li, Bənətun kibarun, mənim böyük qızlarım var. Vahunnə və onlar talibətun, tələbə qızdadılar, qızdardılar. Harda? Bil cəmiəti.
Bi burada da ifadə şəkilçisini verir. Ön qoşmasıdır. Bi olduğu üçün bu da kəsreynən olacaq. Bil cəmiəti universitetdə tələbə qızlardır. İndi dalını oxuyaq. Mən kimdir hə ulə innisə uttivalu. Ənnisə əlmərətunun cəmidir. Kimdir bu qadınlar? Attivalu, hündür, uzunboy qadınlar kimlərdir? Hunne onlar tabibətun, həkimdilər, qadın həkimdilər. Haradan min məndörə, min Amerika. Onlar Amerikadan olan həkim qadınlardılar. At-tabibətu, tələbə, həkim qadınlar xaracinə çıxdılar. İndi biz hələ fe'lin zamanlarını tam keçmədiyimiz üçün lüğətə bu cür qeyd edin cümləyə uyğun. Xaracinə çıxdılar. Hardan? Minəl müstəşfə. Onlar klinikadan çıxdılar. İqra əl-misəl, thumma havlil cümləl əl-ətiyə mislehu. Oxu günan misalları, sonra bu cümlələri o misala uyğun dəyişdir. Deməli, nə gəlir? Zeynəbu misal. Zeynəb xaracət minəl fasli. Zeynəb çıxdı haradan? Sinifdən. Zeynəbu və Əminətu və Maryamu xaracinə minəl fasli. Keçmiş zamandadır da xaraca feli qadın cinsində əgər xaraca xaracət xaraca xaracinə xaracət deyiləndə, yəni o tək qadın çıxdı. Xaracinə deyildikdə, yəni o qadınlar çıxdı. Gördünüz ki, fe'lin əsası xaraca fe'li qaldı. Ona ət, yəni tə sükunlu gəldikdə keçmiş zamanı bildirir. Xanım tək xanıma aiddir. Xaracinə deyildikdə isə cəm qadınlara aiddir. Zeynəb çıxdı sinifdən. Zeynəb, Aminə və Məryəm çıxdılar sinifdən. Əl-müdərrisətu zəhəbət. Burada zəhəbətə yazılıb da zəhəbət olmalı idi. Burada yanlışdır, sükun olmalı idi. Əl-müdərrisətu müəllimə zəhəbət getdi hara iləl fasli. Dedi zəhəbə sözün fe'lin özüdür. Ət isə nədir? Onu keçmiş zamanda tək qadına aid olduğunu bildirir. İndi burada istənilən qadın adları qoya bilərsiniz. Elə qoyaq ki, nə, yox, nə qoyacağıq? Əl-müdərrisətu, əl-müdərrisətu, üstünə gələcək ətı, cəm şəkilçisi olacaq. Əl-müdərrisətu zəhəbnə iləl-fasli, sinifə getdi müəllimələr. At-talibətul cədidətu, yeni tələbə cələsət fil-fasli, yeni tələbə cələsə köküdür, ətdirsə bayaqlarda dediyi qadın cinsinə aiddir. Yəni yeni tələbə əyləşdi, oturdu harda? Fil-fasli, sinifdə. İndi bunu cəmdə ifadə etsək nə olacaq? Əhsən, at-talibətul nə? Əl-cududu. Əl-cədidət yox, bayaqlarda yuxarıda dedi. At-talibətul cududu cələsnə fil-fasli. Yeni tələbələr sinifdə oturdular. Bintu Muhammedin izafətdir. Muhammedin qızı zəhəbət getdi iləl-mədrasəti məktəbə. Muhammedin qızı məktəbə getdi. İndi bunu necə deyərik? Muhammedin qızları. Əhsən, bənətu Muhammedin zəhəb nə? Əhsən, zəhəbnə iləl mədrasəti. İndi bu dörddə göstərməli cəmdədir işarə əvəzlikləri, yoxsa təkdədir? Bunu nətər deyərsiz? Əxi.
İndi bu yaxın üçün işarə əvəzliyindən istifadə edəcək. Yəni yaxın üçün işarə əvəzliyi nədir? Həzə, həzihi, bir də həuləi. Bu, bunlar. Uzaq üçün işarə əvəzlikləri işarə edəcək irəlidə. Nədir? Zəlikə, tilkə, uləikə. O, bir də onlar. İndi biz yaxın üçün deməliyik. Əxidirsə burada nə olacaq? Həzə əxi. Bu uxdidir. Nə olacaq? Əhsən uxdi qadın cinsində olduğu üçün olacaq. Həzihi uxti. Bu mənim bacımdır. Ricalun. Cəm kişilər. Nə olacaq? Həuləi ricalun mudərrisunə. Nədir mudərrisun sözün köküdür? Yəni təkidir müəllim kişi. Müəllim mudərrisunə isə cəmdir kişilər. Olacaq ulaikəl müdərrisunə talibətun, talibətun təkdədir, talibətun cəmdədir, xanım tələbələr. Olacaq hə ulaik talibətun ummi, mənim anam. Nə olacaq? Həzihi ummi cərun əvab. Burada qoyacaq münasib zəmir qoyacaq. Huva, hiyə, hum, hunnə. Hansılardır? Bunları ifadə etməyə çalışaq. Mən həzər racul. Kimdir bu kişi? Nə? O bizim müəllimimizdir. Müdərrisun. Nə də zəmirdir. Müdərrisun. Nə əlavə olanda olur. Müdərrisun. Nə bizim müəllimimizdir. Necə verəcək? Ər-racul. Kişi cinsi olduğu üçün olacaq. Huva müdərrisun. O bizim müəllimimizdir. Əynə talibətu? Haradadır? Qız, xanım, tələbələr nə deyəcəyi? Fil fəsli. Əhsən, hunnə. Onlar, xanımlar, fil fəsli sinifdədirlər. Mən həuləil fityətu. Nə olacaq? Dedi, yaxı, fətə cəm deyidi oğlanlar üçün, gənc oğlanı isə fityə, gənc oğlanlar. Kimdir bu gənc oğlanlar? Hə? Nə olacaq? Hum Əbnə ul müdərrisi izafətdir burası. Onlar müəllimin oğlanlarıdır. Eynə at-talibətul cedidətu. Haradadır yeni tələbə? Nə deyəcək burada? Hiyə fil məktəbəti. O haradadır? Kitabxanadadır. Mən Hə, ulə innəsu. Bu cəmaat insanlar kimdirlər? Kimlərdir? Hum hüccacun minəl hindi. Onlar Hindistandan olan hacılardı. Mən həzəl vələdüllezi xaraca min beytike. Kimdir? Mən həzəl vələdü. Bu oğlan. Bu barədə danışmışıq. Əllezi hansı ki xaraca çıxdı min beytike sənin evindən. İndi yəni bu qonaq qabağına çıxarılacaq tərcümədə olacaq ki, sənin evindən çıxan bu oğlan kimdir? Nə deyəcəyi? Huva o İbnu Əxi, izafə İbnu Əxi, mənim qardaşımın oğludur. Min eynə həuləid duyufu. Min eynə haradandır bu qonaqlar? Dayfın təkdədir. Duyufun cəmdədir. Ne deyəcək? Hum, çünki kişilərdən gedir də söhbət. Hum minə riyad. Onlar riyazdandırlar. Əsmaül işarəti lil qarib, yaxın üçün işarə vəsiləri. Bayaqları da dedi. Həzə, bu necə olacaq? Həzə talibun, bu tələbədir. Müzəkkər üçün həulə tullabun, bunlar tələbə oğlanlardır. Həzihi talibətun, bu tələbə xanımdır, qızdır. Olacaq həulə talibətun. Fikir verdiniz burada müzəkkər üçün, mənnəs üçün değişir. Həzə, həzihi, amma bunların hər ikisində həulə qalır. Əl-kəlimətul cədidə, yeni kəlimələr. Əzəvucu, əzvacun,
المرأة نساء الزوج آل أزواج الرار المرأة قدن نساء قدنار المرأة بدون ألف لام يعني ألف لام سس أولاندا امرأة أضر المرأة ما يعني لدير المرأة أما ألف لام سس أولاندا أضر امرأة bir qaribunda yaxın tonunda da 13-cü dərsin ikinci hissəsini keçdi. İndi qaldı 3-cü hiss. Sağ olun.